Özün deyirsən Tovuzlusan? Коренной. Anadan olmuşam burada. Özümün de 72 yaşım var. Uşaqların hamısı sənindirmi? Hamısı özümün коренной. Böyüyün 12, balacanın neçə yaşı var? Baba ilə Yaş biriydi. İlə Yaş, biriydi. yaş yarım. O anasının kucağında olandı, eləmi? Ha, işte böyle ondan aşağı bir il bir il. Değil mi? Bak bir il. Bak boylarına bak mısın? Uşaqların böyükdən kiçiyə adlarını de görüm. Ha? Böyükdən kiçiyə adlarını de görüm uşaqların. Büyükten küçüğe Hə. Səkinə. Aha. Fəri Səkin. Senden soruşma. Səkinə xanım. Fərid Sücayət. Ağay Fəthullah. Ağəli. Hamayül. Bənövşə. Fuad ağa. Allah sağlasın. Allah özü kömək dursun. Allah sizin de balalarınızı min tutar eləsin. Allah iman. Sənə qəhrəman ata adı verdirəcəm. Allah qoysa sənə qəhrəman ata. Qəhrəman ana var, amma atası hələ yoxdur. Hələ ondan da olar. Ne bileyim valla. Allah qoysa, sağlıq olsun. Gənə planında varmı uşaq? Olan yoxdur. Yani şey baxamıram. O yox, yaxşıyam. Yəni- Ama sən deyirəm ki, Neçə yaşın var? Çatır 72 yaşındayım. Neçə? 72. 72 yaşın var. 72 kere yazırsa dokumentim orada değil mi benim? Ay, maşallah olsun ha kişi sən. Mən deyirəm məndən uşaqdır bu. Hükümet mən kimi kişiyle fəxr eləməlidir ki. Ay sən Allah'ın olsun özüm ölüm. Sən Allah'a and olsun həqiqi. bu gün.